Kral, odun burada, ocaq burada, bunu deyirdin. Sən kabab çək, közmü yoxdur. Yaxşı-yaxşı sağlıq deyək, danışmağa sözmü yoxdur. Sözün mətahı nədir, ay Tural, töv burada. Ay Qarabağlı balası, gitaranı zillə çək burada. İlqar, vallah yemək burada, içmək burada. Oynamağa düzmü yoxdur. O nə tər ki, 7 oğul istərəm də deyir. Elə bil Cəlalın ruhu ayağa qalxır. Yalvarır. Qurbanın olum, ay Tural, ürəyimin nişan al, ağrıdır axı. Tural, hoş gəlmişsən sən bu toya, bu büsata. Gəlişinə çox şad oldu Elşad ata. Bir kərəmi laylasına yata yata. Hamı gərək qollarını aça burada.